Mən Tağzadə Altun, Mincəsevir şəhər Nəriman Narimanov adına bir saylı tam orta məktəbin 7 A sinif şagirdiyəm. Mən bugün sizlərə Mincəsevir şəhidlərindən biri olan Elyasov Zəfər Yavəroğlu haqqında məlumat verəcəm. Elyasov Zəfər 2000-ci il 30 sentyabrında Mincəsevir şəhərində anadan olmuşdur. 2006-cı ildə Mincəsevir şəhərində 1-ci sinifə getmişdir. 9 illik məktəbi bitirdikdən sonra peşə məktəbinə daxil olmuşdur. 2019-cu ildə aprel 23-də hərbi xidmətə gedir. Xidməti bitirməyə bir həftə qalmış 2020-ci ilin sentyabrın 27-sində döyüş bölgəsinə göndərilir. Bir müddət sonra Füzulinin Seyid Əhmədli kəndində şəhid olur. Meşədən çıxarıla bilməyən 24 şəhid arasında Zəfər də var idi. Zəfər 23-24 gün sonra meşədən ambulansla çıxarılır. Zəfər 20 yaşını ön cəbhədə bitirir. Bu qəhrəmanları xalqımızın və tariximizin yaddaşlarından çıxmayacaq. Qələbəni onun kimi şəhid olan 2783 şəhidi borçluyuq. Allah bütün şəhidlərimizə rəhmət